Zəhmət olmasa əyləşin. Ali. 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 Please. Thank you. Hörmətli xanım Paige Alexander, Dear Ms. Paige Alexander, hörmətli qonaqlar, əziz dostlar, mən hər şeydən öncə istərdim ki, xanım Alexander'ı Azərbaycanda, Bakıda görməkdən məmnunluğumu bildirim və salamlayım. dear guests, ladies and gentlemen, first of all, I would like to welcome Ms. Paige Alexander to Azerbaijan and send my welcoming remarks to her. Və xanım Alexander uzun bir yol qət edərək Azərbaycana gəlibdir və mən də onun məlumata görə çox maraqlı və çox sıx proqramla Azərbaycana gəlibdir. As far as I know, Ms. Alexander came to Azerbaijan from a long distance and she has a very interesting program for her stay here. Bizim üçün çox xoşdur ki, uzun müddət əməkdaşlıq etdiyimiz ABŞ Beynəlxalq İnkişaf Agentliyinin bu səviyyədə yüksək rəhbərliyinin nümayəndəsi ilə görüş imkanımız var. We are very pleased that we have this opportunity to meet with a very high-ranking USAID official here in Azerbaijan. Və xanım Alexander USAID-də çox böyük vəzifə tutur, Avropa və Asiya üzrə məsul şəxsdir, koordinatorun, administratorun müavinidir. So Ms. Alexander has a high-ranking job at USAID and she is a coordinator for Europe and Asia. Və əlbəttə ki, bugünkü bizim bu toplantının, mərasimin əsas məqsədi USAID ilə Azərbaycan prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəkləri Şurası arasında memorandum imzalamaqdır. And the main purpose of this event, of our gathering today, is the ceremony of signing the memorandum of understanding between the NGO Council and USAID. Mən xüsusi olaraq qeyd etmək istəyirəm ki, Şura çox böyük önəm verir ki, bu memorandumu məhz bu cür yüksək səviyyəli, yüksək ranglı USAID-nin rəhbərliyi ilə imzalayır. I would like to mention here that the NGO Council is very pleased that this signing ceremony will be carried out with a very high-ranking USAID representative. Və biz həm USAID-nin Bakıdakı ofisi, həm bizim Şuranın ofisi çox qısa bir müddət ərzində çalışdıq ki, bu müqavilə ilə bağlı bütün müzakirələri başa vuraq, bütün suallara aydınlıq gətirək və sənədi bugün imzalamaq üçün hazır edək. And USAID office in Baku, as well as our NGO Council, has worked closely together so that we can work out all the details of this memorandum of understanding within the certain period, so that we finish it by today, so that we have the ceremony today. Və mən bir daha xanım Alexander'ı salamlayıram. Once again, I would like to welcome Ms. Alexander. Və xoş gəlmisiniz deyirəm. Welcome. Buyurun, xanım Alexander, söz sizə verirəm. Please, now the floor is yours. Thank you. It's a pleasure to be here representing USAID on this auspicious occasion. Çox sağ olun. USAID'ni burada bu cür gözəl bir tədbirdə təmsil etmək çox böyük məmnuniyyət, mən bundan çox böyük məmnuniyyət hissi duyuram. First, let me express our appreciation for the leadership that has brought all of us to this ceremony, which marks an important collaboration between our respective organizations, USAID, the Council of State Support to NGOs, and the Ministry of Economic Development. İlk öncə icazə versəydiniz, mən
bütün bu üç təşkilatı, yəni USAID, QHT-ŞURASI və İqtisadi İnkişaf Nazirliyinin arasındakı mühüm əməkdaşlığının nəticəsi olan bu tədbirdə bizi bir araya gətirən rəhbərliyə, bu təşkilatların rəhbərliyinə öz təşəkkürümü bildirmək istəyərdim. Our sincere thanks goes especially to you, Mr. Guliev, for, as the chairperson of the Council of State, support to NGOs and the state council members. İlk öncə əlbəttə ki, biz səmimi ürəkdən sizə öz təşəkkürümüzü bildirmək istəyirdik. Siz Azər Quliyev, Azərbaycan QHT-ŞURASının rəhbəri və şura üzvlərini, hörmətli şura üzvlərinə də öz təşəkkürümüzü bildirmək istəyirəm. And to Tim Madigan and your East West Management Institute team who helped put all of this together for us. Və bundan başqa Şərq-Qərb İdarə Etmə İnstitutu komandasına və Tim Madigan'a da öz təşəkkürümüzü bildirmək istəyirdik ki, onlar bütün bunları təşkil edir. And I want to use this opportunity to extend a special personal congratulations to you and to your team on the occasion of the 5th anniversary of the NGO Support Council, which was celebrated yesterday. Bu fürsətdən istifadə edərək şəxsən sizə də öz şəxsi və rəsmi təbriklərimi bildirmək istəyərdim. Çünki dünən QHT-ŞURASının 5-ci yubileyi qeyd olunmuşdu. I was sorry my schedule resulted in my flight getting in too late to be part of the celebration last night, and so please accept now our warm congratulations. Çox təəssüflər ki, mən dünən çox gec Azərbaycana gələ bildiyim üçün, yəni mənim uçuş təyyarəm gec olduğu üçün mən yalnız bugün gələ bilmişdim və həmin tədbirdə iştirak edə bilməmişdim. Ona görə indi öz sizə təbrik eləmək istəyirəm. The NGO Support Council is known as a key organization to breathe a life and organizational capacity into Article 55 of the Azerbaijani Constitution. QHT-ŞURASI Azərbaycan Konstitusiyasının 55-ci maddəsinə həyat verən və təşkilat imkanlar yaradan əsas təşkilat kimi tanınmışdır. The quality of citizens, community, and civil society participation in governance is strengthened by the Support Council and the active work that you will do. Vətəndaşların, cəmiyyətin və vətəndaş cəmiyyətinin idarəçilikdə iştirakının keyfiyyəti, QHT-ŞURASının işi, onların fəaliyyəti və rolundan asılıdır. Və o bu vasitəsilə gücləndirilmişdir. For this reason, we're honored to sign this memorandum of understanding today between us. It's the first such agreement that's signed by our two organizations, and as such, it represents an historic milestone in cooperation that began a few years ago. Ona görə də biz şərəf hissi duyuruq ki, biz bu gün həmin bu tərəfdaşlığı, əməkdaşlığı təsdiqləyən bu anlaşma memorandumu bu gün burada imzalayacağıq. The SETA activity represents the concepts that are essential to the quality of good governance. SETA fəaliyyəti yaxşı idarəçilik üçün əsas olan komponentləri əhatə edir. Citizens' participation, community involvement, and government responsiveness. Bunlar isə aşağıdakilərdir. Vətəndaşların iştirakı, icmanın cəlb olunması və hökumətin çevrik reaksiyası. Democracy that is derived from the will of the people and the consent of the people is nothing new. It's quite an old concept. İnsanların razılığı, insanların istəyi ilə yaşanan demokratiya heç də yeni bir anlayış deyil. Bunun tarixi böyükdür. One of the best known speeches of any president in the United States is President Lincoln's address at Gettysburg. ABŞ tarixində isə ən yaxşı tanınan nitqlərdən biri ABŞ prezidenti Abraham Lincoln tərəfindən Gettysburg şəhərində söylənilən nitqdir. This was delivered during the American Civil War in the year 1863. Bu Amerikada vətəndaş müharibəsi zamanı 1863-cü ildə bu nitq söylənilmişdir. And these are words that are now engraved on one of the most special memorials in Washington, D.C., the Lincoln Memorial. And it says, government is of the people, by the people, and for the people. Həmin bu sözlər, Lincoln'da dediyi bu sözlər, Lincoln'la həsr olmuş xüsusi abidədə öz həkk olunmuşdu və bu sadə sözlər aşağıdakilərdir.
hökumət insanlar naminədir, insanlar üçündür və insanlar tərəfindəndir. And these concepts are moving forward here in Azerbaijan as we look at our partners in the International Center for Nonprofit Law who are working directly with you on the support for the Council's assessment of the law and public participation in governance. Və Azərbaycanda da bu həmin bu sözləri yerinə yetirmək üçün müəyyən deməli qeyri-kommersiya hüququ üzrə beynəlxalq mərkəz və SİDA tərəfdaşı olan qeyri-kommersiya hüququ üzrə mərkəz müəyyən qanunları qiymətləndirmişdir. So the present MOU sets forth the framework of cooperation between your activities, SETA, and particularly where USAID can be useful in bringing you together. Ona görə hazırki anlaşma memorandumu sizin fəaliyyətlər, SEDA'nın fəaliyyətləri üçün bir növ bazanın çərçivəni yaratmışdı və xüsusilə də USAID sizə bu sahədə necə köməklik göstərə biləcək, bunu açıqlamışdı. There are three specific baskets which we hope this activity will continue to work towards. Expanding opportunities for citizens' participation in planning and decision-making at the local and the central government level. Burada deməli biz qeyd etdiyimiz əməkdaşlıq zamanı aşağıdakı sahələrə xüsusi diqqət yetiriləcəkdir. Aşağıdakı 3 sahəyə xüsusi diqqət yetiriləcəkdir. Birincisi, yerli və mərkəzi idarə etmə sahəsində, səviyyəsində vətəndaşlar iştirakının planlaşdırılması və qərar çıxartmada iştirak etməsi üçün müəyyən zaminin yaradılması və imkanların artırılması. Strengthening the civic engagement of civil society organizations in regional socio-economic development. Vətəndaş cəmiyyəti təşkilatlarının regional sosial-iqtisadi inkişafda iştirakını cəlb olunmasını, artırılması. And building a cohesive network of civil society organizations, governmental and private sector stakeholders to push for community-driven regional socio-economic development. Və eyni zamanda vətəndaş cəmiyyəti təşkilatlarının, hökumət və özəl sektor tərəfdaşlarının arasında sıx əlaqə yaratmaq, sıx şəbəkə yaratmaq lazım olacaq ki, bunların da məqsədi icma əsaslı regional sosial-iqtisadi inkişafa zamin yaratmaqdır. So through signing this memorandum of understanding, it deepens the relationship between our two countries and it helps focus on the specifics of participatory citizens-focused governance. Və bu anlaşma memorandumunu biz burada imzalamaqla bizim iki hökumət arasındakı əməkdaşlığımız daha da güclənəcək və xüsusilə də vətəndaşların idarəçilikdə iştirakını artırmağa şərait yaradacaq. So let me once again say thank you for the efforts of the NGO Support Council and the Ministry of Economic Development in advancing these goals of SETA and for the opportunity to allow USAID to be part of this support. Bir daha da sizə QHT-ŞURASına və İqtisadi İnkişaf Nazirliyinə öz minnətdarlığımı bildirmək istəyirəm ki, SEDA'nın məqsədlərinə nail olmaq üçün kömək etmişdilər və bizə USAID təşkilatına bu cür əhəmiyyətli işdə öz dəstəyimizi təmin etməyə şərait yaratmışdılar. So on behalf of the American government and USAID, thank you. Ona görə də Azərbaycan, Amerika hökuməti və USAID adından sizə təşəkkürümü bildirmək istəyərdim. Çox sağ olun, təşəkkür edirəm xanım Peyç Aleksandr. İlk növbədə Şuranın 5 illiyini təbrik etdiyinizə görə çox sağ olun. Thank you so much, Ms. Page Alexander. Especially, first of all, thank you for extending your congratulations on the 5th anniversary of NGO Council. Həqiqətən də bu 5 ildə Şura çalışdı ki, vətəndaş cəmiyyətinin güclənməsi, qeyri-hökumət təşkilatları ilə hökumət arasında əməkdaşlığın yeni müstəviyyəyə çıxması və bütövlükdə vətəndaşların təşəbbüslərinin dəstəklənməsi ilə bağlı üzərinə düşən missiyanı layiqincə yerinə yetirsin.
During this time, in these 5 years, NGO Council has tried its best to create close cooperation between NGO Council and USAID, and to bring this cooperation to a whole new level, to strengthen civil society organizations and general support civil society in Azerbaijan. Əslində baxanda bu 5 ildə biz USAID ilə çox yaxından əməkdaşlıq etmişik və hətta şuranın yaranmasına qədər olan dövrdə biz USAID-nin ayrı proqramları ilə şuranın hansı modeldə yaranacağını, bundan Azərbaycan dövləti və cəmiyyətin necə faydalanacağı ilə bağlı çox geniş müzakirələrimiz olub. Və mən sizə bilirəm ki, bu prosesdə USAID bizim ən aparıcı və ən etibarlı partnyorumuz olubdur. During this time, we have worked very closely with USAID, and we have defined in which way we are going to cooperate. And USAID has been very supportive in this process. We sort of worked out the direction in which NGO Council is going to implement its activities. Azərbaycan dövlətinin siyasəti ondan ibarətdir ki, özünün partnyorları ilə, strateji tərəfdaşları ilə bütün sahələrdə əməkdaşlığı genişləndirsin və Amerika Birləşmiş Ştatları da Azərbaycanın ən önəmli strateji tərəfdarlarından biridir və vətəndaş cəmiyyəti quruculuq prosesində bugün ABŞ-ın demək olar ki, çox özəl, çox vacib rolu var. Generally speaking, the Azerbaijan government has a policy of building strong partnerships with its strategic partners, and the US being one of the main strategic partners of Azerbaijan, we have tried hard to build a strategic partnership, and especially knowing that the US has a vital interest in civil society strengthening in other countries, this partnership has been very important to us. Və bugünkü əməkdaşlığı bu səviyyədə olmasında şübhəsiz ki, USAID-nin Bakı ofisinin cənab Michael'ın, Ronald'ın və digər əməkdaşlarının da çox böyük rolu var. Mən bunu qeyd etmək istərdim. I would also like to mention that bringing this partnership to this whole new level was enabled thanks to USAID Baku office, and he would particularly like to mention the names of Mr. Ronald and Michael. Xanım Aleksandra, mən bildirmək istəyirəm ki, bu memorandumu biz qısa müddət ərzində çox çevik bir şəkildə, qarşılıqlı anlaşma şəklində hazırlayıb belə bugünkü səviyyəyə gətirib çıxarda bildik. Bu ondan xəbər verir ki, bizim təşkilatlar arasında çox gözəl anlaşma var və əməkdaşlıq etmə istəyi var. I would like to mention that this memorandum of understanding that we're about to sign has been worked out in a very limited time period, and both sides have showed flexibility, and so this shows that both sides are willing and interested in continuing and developing this partnership. Siz çox doğru olaraq bu memorandumun əsas istiqamətləri haqqında məlumat verdiniz və həqiqətən də Azərbaycan dövləti və prezident yanında qeyri dövlət dəstəyi şurası çox maraqlıdır ki, Azərbaycanda vətəndaş cəmiyyəti institutlarının həm bilik və bacarığı artırılsın, həm ictimai iştirakçılıq səviyyəsi güclənsin, bütövlükdə vətəndaşların qərar qəbulu prosesində öz potensialını tam şəkildə səfərbər edib reallaşdıra bilsinlər. You have already mentioned the components of this, rightly mentioned the components of this program that we are working with, and the government of Azerbaijan is very interested in enhancing the capacity of civil society organizations, and generally to raise the level of civil participation in government and governance, and just improve the potential and make sure that the citizens of Azerbaijan can participate in this program with their full potential. Məlumat üçün deyim ki, artıq biz şura olaraq ictimai iştirakçılıq haqqında qanun layihəsini hazırlamışıq və bu qanun layihəsini Milli Məclisə təqdim etmişik və mən Milli Məclisin deputatı olaraq qanunverici təşəbbüsündən istifadə edib birbaşa bunu
həyata keçirmişəm və sevindirici hal ondan ibarətdir ki, artıq Milli Məclis birinci oxunuşdan qanun layihəsini qəbul edibdir. Yəni, ictimai iştirakçılıq haqqında qanun layihəsini qəbul edibdir. Çünki bizim bu anlaşma memorandumunun əsas komponentlərindən biri məhz ictimai iştirakçılıqdır ki, Azərbaycan dövləti də bunun qanun səviyyəsində bu qanun səviyyəsində buna zəmanət verir. I'd like to mention that we have been working on trying to bring to draft a law on civil society participation and to bring that law to a hearing on the level of Milli Meclis, or National Assembly. And me being part of a member of National Assembly, I'd like to mention with great gratitude that we have already had a positive hearing of this draft law. It has already passed the first reading from the Parliament, and I hope that the Parliament will be able to adopt in the coming months. I think this is a very solid step made by the government to, let's say, respond to the needs and the requirements of the civil society as well. So, ben demesem bu çok büyük bir umurdu ki biz bunu artık parlament seviyesinde birinci okunuşdan qəbul etmişik. Mən əlbəttə ki, memorandum haqqında biz burada imzalayacaq, yəqin bizim mətbuat nümayəndələri də sualları olacaq, kiçik bir briefing keçirəcək. Amma demək istəyirəm ki, bu memorandum 3 bölgəni əhatə edəcək, Azərbaycan çox önəmli bölgəni əhatə edəcək, Aran bölgəsini, Xaçmaz Quba bölgəsini və Gəncə Qazax bölgəsini əhatə edəcək. Və bu bölgələr vətəndaş cəmiyyəti institutlarının nisbətən zəif inkişaf etdiyi və vətəndaş cəmiyyəti institutlarının bilavasitə dəstəyə ehtiyac duyduğu bölgələrdir və mən təşəkkür edirəm ki, həm bizim İqtisadi İnkişaf Nazirliyinə, həm də USAID-yə ki, məhz bu bölgələri əsas hədəf bölgələri kimi seçiblər. Of course, during the process of signing of this memorandum, maybe the members of press who are here will be interested in asking questions, and we will have Q&A session later. But I'd like to mention briefly that this program will be covering 3 main regions: Quba, Aran region, Gence region, and Quba Xaçmaz region. And the reason why we selected these regions is because civil society participation in these regions is not at a very high level. And these are the regions where civil society participation needs to be further enhanced. And we would like to thank USAID for participating in selecting these target regions and for helping us support these regions that are in need of civil society development. Bu programın digər bir özelliği de odur ki, bu program Azərbaycan hökuməti ilə ABŞ hökuməti tərəfindən birgə maliyyələşdirilir. Another important key factor about this program is that this is a co-financed project that's co-financed by the government of Azerbaijan and the government of US. Eğer 5-10 yıl bundan önce biz yalnız USAID'nin maliyesini alırdık, öz maliyemiz kifayət etmirdi ki, burada biz də iştirak edək və bugün sevinici haldır ki, Azərbaycan artıq USAID ilə bərabər hüquqlu partner kimi çıxış edir və maliyyə vəsaitin yarısını da ödəmək iqtidarındadır. About 5 years ago, the whole financial burden would be on the USAID, but now I'm very pleased. It's a very good thing to mention that now we are able to participate in this with the government of Azerbaijan and US government as equal partners, and we are able to co-finance this program. Mən sonunda isə bir məsələni qeyd etmək istəyirəm. ABŞ-ın Boston ştatında baş vermiş terror hadisəsi ilə bağlı Azərbaycan ictimaiyyətinin çox üzüldüyünü bildirmək istəyirəm. Və biz bundan çox narahat olduq və mən fürsətdən istifadə edib sizin qisminizdə bütün Amerikalı həmkarlarımıza başsağlığı vermək istəyirəm. Və bizim ictimaiyyət terror hadisəsini çox ciddi şəkildə qınayır. Və səbəb edir ki, bu cür metodlar insanlıq əleyhinə olan cinayətdir və bunlar heç cür şəkildə qəbul edilə bilməz.
And lastly, I would like to extend my condolences to you as representatives of the American people for the terrorist acts that took place in Boston, US recently. And the Azerbaijani people condemn all such terrorist acts. And we think that these are inhuman acts. We're totally against them and would like to say our condolences to you. Və Azərbaycan daimi terrordan əziyyət çəkən bir ölkə kimi Amerikanın yanındadır və təsadüfi deyil ki, Azərbaycan prezidenti Cənab İlham Əliyev ABŞ-ın prezidenti Cənab Barack Obama'ya dərhal başsağlığı verdi və bu terror hadisəsini kəskin şəkildə qınadı. As a victim of terror itself, Azerbaijan always stands by the US in such times when the US is affected by terrorist acts. And it should be mentioned here that the president of Azerbaijan, Mr. Ilham Aliyev, wrote a letter of condolence to the president of the United States, Mr. Barack Obama, immediately upon the knowledge about this event, and he condemned this act in the strongest terms possible. Bir daha teşekkür ederim Xanım Aleksandr, Azərbaycana gəldiyiniz üçün, bugünkü toplantıya qatıldığınız üçün və şəxsən bu memorandumu şura ilə imzalamağa razılıq verdiyiniz üçün bir daha teşekkür ederim. Çox sağ olun. Thank you again, Ms. Page Alexander, for coming to Azerbaijan, for being part of this event, and for personally participating in the signing ceremony of this memorandum of understanding. Thank you, and thank you for the true partnership with financial and the work relationship we have. Not only are we pleased to share this with you, but the U.S. Congress is pleased that you are sharing this with us. So thank you. Sizə də çox sağ olun demək istəyirəm və bizimlə həqiqi əməkdaşlıq etdiyiniz üçün təşəkkürümü bildirmək istəyirəm. Yəni həm maliyyə cəhətdən, həm də ki bizim əməkdaşlarımız arasındakı partnyorluq üçün sizə təşəkkürümü bildirmək istəyirəm və onu da bildirmək istəyirəm ki, yalnız mən özüm yesək deyil, hətta Amerika Kongresi də buna müsbət rəy vermişdi. Xanımlar və cənablar. Teşekkür ederim. Eğer kimse əlavə nəsə etmək istəyirsə deyə bilər, yoxdursa biz imzalama mərasiminə başlamaq istəyirik. If anybody has anything to say, please go ahead. Otherwise, we can start the signing ceremony. I would just like to add that Ms. Alexander only comes to visit us once she has a very busy schedule, so she doesn't come very often. So we always like to put the most important events on her calendar. Bircə onu da qeyd etmək istəyərdim ki, Page Alexander xanım Azərbaycana tez-tez gəlmir. Sadəcə olaraq ildə bircə dəfə gəlir. Ona görə biz ən mühüm, ən vacib tədbirləri həmin vaxta saxlayırıq. So both the signing of this MOU today and the visit tomorrow to Guba, where we will be helping the community celebrate the inauguration of the first major project that will be inaugurated under this project. Ona görə biz xanımın bura gəlişinə iki tədbir saldıq. Həm burada bu il bu anlaşma memorandumuna imzalayacaq və eyni zamanda sabah Qubada başa çatmış layihənin inaugurasiyasında, yəni təhvil verilməsində iştirak edəcəkdir. I think it's just a very good example of the kinds of projects that that SEDA will undertake, and that is bringing together the community to discuss the needs for economic infrastructure in their community, and in this case, they selected the upgrading of a road right in the middle of their community that goes to the local school, and so we're delighted along with the council to participate in this activity. Bu çox gözəl nümunədir ki, biz necə səpkidə layihələri yerinə yetiririk. Qubada bu icma bir yerə yığışaraq yol qırağında yol təmirini yerinə yetirməyə qərara almışdı və biz də ona maddi dəstək vermişdik və bu layihə göstərir ki, biz nə tipli layihələrlə işləyirik. Çox sağ olun. Teşekkürler. Xanımlar və cənablar, şura tərəfindən cənab Azayquliyev və USAID tərəfindən xanım Page Alexander imzalanma mərasiminə dəvət olunurlar.
Dear ladies and gentlemen, USAID representative Ms. Paige Alexander and NGO Council representative Azay Kulip are invited to the signing ceremony. Aziz dostlar, hörmətli xanım Alexander Page, dəyərli həmkarlarım, mən ilk növbədə istərdim ki, bugünkü bu imzalama mərasimi münasibəti ilə QHT-ŞURASI'ni və USAID-ni təbrik edim. Eyni zamanda bütün QHT-ictimaiyyətini təbrik edim və bu memorandumun uğurlu və ölkəmiz üçün xeyirli olmasını arzulayıram. Dear ladies and gentlemen, dear colleagues, dear participants, dear Ms. Page, I would like to congratulate USAID and NGO Council on the occasion of signing of this memorandum of understanding, and I think this is a big event also for the whole NGO community. This will improve the whole NGO community. Mən bir daha xanım Page Alexander təşəkkür edirəm ki, bugünkü memorandumu şəxsən imzaladı və düşünürəm ki, bu memorandumun gələcək icrası üçün çox ciddi bir hüquqi baza yarattı. I would like to thank Ms. Page for personally signing this memorandum of understanding, and I think that this has created a legal framework for the future cooperation. Və memoranduma əsasən biz bu sənəd əsasında 2016-cı ilin sentyabrına qədər əməkdaşlıq edəcəyik. And according to the provisions of this memorandum of understanding, we will work together. We'll have cooperation until the 2016, the year 2016. Və bu az müddət deyil. Mən bu müddətdə hər iki quruma təşəkkür edir, uğurlar arzulayıram və sözü xanım Alexander verirəm. Buyurun. It's not a very short period, so it's quite a long period, and I wish success to both sides in this joint cooperation. Thank you. USAID has been active
for so long in Azerbaijan, and as I was mentioning, I started coming here in 1999, so I've seen a lot of changes. Çox sağ olun. USAID Azərbaycanda artıq uzun müddət fəaliyyət göstərmişdi və bizim nümayəndəmiz 99-cu ildə bura səfər etmişdi və mən burada bir çox dəyişikliklər gözümə çarpmışdı. And I'm looking forward to seeing more changes in the direction of this partnership and the work that we will do together. Və mən bu əməkdaşlıqda olan daha çox dəyişikliklər görmək ümidindəyəm və ümumiyyətlə bizim əməkdaşlığın hansı istiqamətdə getdiyində müəyyən dəyişikliklər görmək ümidindəyəm. Thank you. Çox sağ olun, təşəkkür edirəm. İndi isə biz mətbuat üçün brifinqi açıq eləyirik. Bugün məlumat üçün deyim ki, bizim tərəfdaş qeyri-hökumət təşkilatları ilə yanaşı mətbuatın ayrı-ayrı nümayəndələri də iştirak edirlər. Mən fürsətdən istifadə edib mətbuat təmsilçilərinə, media mənsublarına minnətdarlıq bildirmək istəyirəm və düşünürəm ki, bu anlaşma memorandumunun çərçivəsində biz media ilə də yaxından əməkdaşlıq edəcəyik. Ona görə də sözləri sizə vermək istəyirəm. Buyurun, sualınız varsa həm xanım Aleksandra həm də mənə ünvanlaya bilərsiniz. Buyurun. Now I'd like to open the floor for questions from the media representatives here. I would like to mention that today we invited not only our NGO partners and NGO representatives, but also representatives of different media organizations. And we welcome this, participation of media organizations at such events. And I'd like to mention that in the future, our cooperation with the media will be even more enhanced. İlk sualım Azər müəllim, üzr istəyirəm, qonağımız nədir? Deməli, bizdə araşdırma getmişdi. Həmən araşdırma nəticəsində məlum olmuşdu ki, İndaya USAID tərəfindən müəyyən qədər pul ayrılmışdı. Və biz USAID-ə də müraciət elədik bununla bağlı. Buna heç bir açıqlamada gəlmədi. Ümumiyyətlə, demokratiya və şəffaflıq sizdə əsas ideya götürülür, amma nəyə görəsə şəffaflıq qorunmadı. Bunu əsas demək istəyirəm. USAID-in heç bir səhifəsində ya yerli olsun və yaxud da ki, NDI-in olsun, heç bir səhifəsində ayrılan vəsaitlərlə bağlı məbləğ göstərilmir. Və ən çox da tələb və göstərişlər gənclərin siyasi fəaliyyətinin artırılması ilə bağlıdır. Bu nədən irəli gəlir? Çünki Azərbaycan cəmiyyətində gənclərdən başqa istiqamətlər yoxdur. Bir də Azər müəllim, sizə digər sualım var idi. Bildiyiniz kimi, dövlət tərəfindən gənclər siyasəti çox güclü aparılır. Ötən gündə Əli müəllim də çıxışında bildirdi, gənclərin bütün sferalara paylanması ilə bağlı. Yəni, Azərbaycan hökumət tərəfindən o qədər zəifdir ki, gənclər siyasəti ki, biz xarici qrantlar hesabına onları siyasi fəaliyyətini artırmağa çalışırıq. Çox sağ olun özünüzə. Mən deyim, siz yardımda çıxan olsa siz. So there are two questions. The first question is to Ms. Paige Alexander. And the first question is related to transparency and democracy, because the question was that there was a grant to a program. They applied for a grant, but apparently they... Çok sağ olun. Ama yaxşı olardı ki bizim partnyorumuza da bir... It's really good that our partner could get something as an award. May I just wrap up what the gentleman said very shortly. MOU is very important for the entire NGO community. The NGO Cooperation Alliance that the gentleman represents very highly appreciates the activities of NGO Council and agreements it is getting part of it. It will be very beneficial for all stakeholders, and using the opportunity, he congratulated the NGO Council with the 5th anniversary. Thank you. Teşekkür ederim aziz dostlar. Bununla da bizim mətbuata açıqlamamız, briefingimiz başa çatır. Ümumiyyətlə memorandumu imzalama mərasimi başa çatır. Mən bir daha USAID-nin rəhbərliyinə xanım Aleksandra və Michael Green'ə, eyni zamanda SEDA'nın buradakı rəhbərliyinə
və təbii ki, Şuranın katibliyinə və bu memorandum ümumiyyətlə hazırlayan hər bir kəsə bir daha təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm və düşünürəm ki, xanım deməli, Paige Alexander sabah Qubaya çox uğurlu bir səfər edəcək və Quba Azərbaycanın ən gözəl güşələrindən biridir və bizim memorandumun əsas coğrafi hədəflərindən biri də Quba Xaçmaz bölgəsidir. Və düşünürəm ki, xanım Azərbaycan bölgəsinin də bəyənəcək, sevəcək. Və necə ki, indi çox xoş sözlər dedi ki, son dəfə 99-cu ildə bura gələndə Azərbaycan bir görkəmdəydi, indi tamam başqa bir görkəmdə və biz bunları eşitməkdən qürur hiss ediyoruz. Və düşünürəm ki, xanımın bu səfərdə uğurlu olacaq. Mən bir daha təşəkkür edirəm və hamınıza sağ ol deyirəm ki, gəlib bugünkü tədbiri iştirak etdiniz. I would like to express my deepest gratitude to Ms. Paige Alexander, to Mr. Michael Green, to the staff of the NGO Council who put lots of effort in terms of development and signing of this MOU today. Çox təəssüflər ki, mən dünən çox gec Azərbaycana gələ bildiyim üçün, yəni mənim uçuş təyyarəm gec olduğu üçün mən yalnız bugün gələ bilmişdim və həmin tədbirdə iştirak edə bilməmişdim. Ona görə indi öz sizə təbrik eləmək istəyirəm. The NGO Support Council is known as a key organization to bring the life and organizational capacity into Article 55 of the Azerbaijani Constitution. QHT-ŞURASI Azərbaycan Konstitusiyasının 55-ci maddəsinə həyat verən və təşkilat imkanlar yaradan əsas təşkilat kimi tanınmışdır. The quality of citizens, community and civil society participation in governance is strengthened by the Support Council and the active work that you all do. Vətəndaşların, cəmiyyətin və vətəndaş cəmiyyətinin idarəçilikdə iştirakının keyfiyyəti, QHT-ŞURASının işi, onların fəaliyyəti və rolundan asılıdır və o vasitəsilə gücləndirilmişdir. For this reason, we're honored to sign this memorandum of understanding today between us. It's the first such agreement that's signed by our two organizations, and as such, it represents a historic milestone in cooperation that began a few years ago. Ona görə də biz şərəf hissi duyuruq ki, biz bugün həmin bu tərəfdaşlığı, əməkdaşlığı təsdiqləyən bu anlaşma memorandumu bugün burada icralayacağıq. The SEDA activity represents the concepts that are essential to the quality of good governance. SEDA fəaliyyəti yaxşı idarəçilik üçün əsas olan komponentlər əhatə edir. Citizens participation, community involvement, and government responsiveness. Bunlar isə aşağıdakilərdir. Vətəndaşların iştirakı, icmanın cəlb olunması və hökumətin çevik reaksiyası. Democracy that is derived from the will of the people and the consent of the people is nothing new. It's quite an old concept. İnsanların razılığı, insanların istəyi ilə yaşanan demokratiya heç də yeni bir anlayış deyil. Bu tarixi böyükdür. One of the best known speeches of any president in the United States is President Lincoln's address at Gettysburg. ABŞ tarixində isə ən yaxşı tanınan nitqlərdən biri ABŞ prezidenti Abraham Lincoln tərəfindən Gettysburg şəhərində söylənilən nitqdir. This was delivered during the American Civil War in the year 1863. Bu Amerikada vətəndaş müharibəsi zamanı 1863-cü ildə bu nitq söylənilmişdir. And these are words that are now engraved on one of the most special memorials in Washington, D.C., the Lincoln Memorial. And it says, government is of the people, by the people, and for the people. Həmin bu sözlər, Lincoln dediyi bu sözlər, Lincoln'la həsr olmuş xüsusi abidədə həkk olunmuşdur və bu sadə sözlər aşağıdakilərdir. Hökumət insanlar naminədir, insanlar üçündür və insanlar tərəfindən. And these concepts are moving forward here in Azerbaijan as we look at our partners, the International Center for Not-for-Profit Law, who are working directly with you on the support for the Council's assessment of the law on public participation in governance. Və Azərbaycanda da bu həmin bu sözləri yerinə yetirmək üçün müəyyən deməli
qeyri-kommersiya hüququ üzrə beynəlxalq mərkəz və SİDA tərəfdaşı olan qeyri-kommersiya hüququ üzrə mərkəz müəyyən qanunları qiymətləndirmişdir. So the present MOU sets forth the framework of cooperation between your activities, SEDA, and particularly where USAID can be useful in bringing you together. Ona görə hazırki anlaşma memorandumu sizin fəaliyyətlər, SEDA-nın fəaliyyətləri üçün bir də bazanın çərçivəni yaratmışdır və xüsusilə də USAID sizə bu sahədə necə köməklik göstərə biləcək, bunu açıqlamışdır. There are three specific baskets which we hope this activity will continue to work towards. Expanding opportunities for citizens, participation in planning and decision making at the local and the central government level. Burada deməli biz qeyd etdiyimiz əməkdaşlıq zamanı aşağıdakı sahələrə xüsusi diqqət yetiriləcəkdir. Aşağıdakı 3 sahəyə xüsusi diqqət yetiriləcəkdir. Birincisi, yerli və mərkəzi idarə etmə səviyyəsində vətəndaşlar iştirakının planlaşdırılması və qərar çıxartmada iştirak etməsi üçün müəyyən zaminin yaradılması və imkanların artırılması. Strengthening the civic engagement of civil society organizations in regional socio-economic development. Vətəndaş cəmiyyəti təşkilatlarının regional sosial-iqtisadi inkişafda iştirakını cəlb olunmasını artırılması. And building a cohesive network of civil society organizations, governmental and private sector stakeholders to push for community-driven regional socio-economic development. Və eyni zamanda vətəndaş cəmiyyəti təşkilatlarının, hökumət və özəl sektor tərəfdaşlarının arasında sıx əlaqə yaratmaq, sıx şəbəkə yaratmaq lazım olacaq ki, bunların da məqsədi icma əsaslı regional sosial-iqtisadi inkişafa zamin yaratmaq. So through signing this memorandum of understanding, it deepens the relationship between our two countries and it helps focus on the specifics of participatory, citizen-focused governance. Və bu anlaşma memorandumunu biz burada imzalamaqla bizim iki hökumət arasındakı əməkdaşlığımız daha da güclənəcək və xüsusilə də vətəndaşların idarəçilikdə iştirakını artırmağa şərait yaradacaq. So let me once again say thank you for the efforts of the NGO Support Council and the Ministry of Economic Development in advancing these goals of SEDA and for the opportunity to allow USAID to be part of this support. Bir daha da sizə QHT Şurasına və İqtisadi İnkişaf Nazirliyinə öz minnətdarlığımı bildirmək istəyirəm ki, SEDA-nın məqsədlərinə nail olmaq üçün kömək etmişdilər və bizə USAID təşkilatına bu cür əhəmiyyətli işdə öz dəstəyimizi təmin etməyə şərait yaratmışdılar. So on behalf of the American government and USAID, thank you. Ona görə də Azərbaycan, Amerika hökuməti və USAID adından sizə təşəkkürümü bildirmək istəyirəm. Çox sağ olun, təşəkkür edirəm xanım Peyci Alexander. İlk növbədə Şuranın 5 illiyini təbrik etdiyinizə görə çox sağ olun. Thank you so much, Ms. Page Alexander. Especially, first of all, thank you for extending your congratulations on the 5th anniversary of NGO Council. Həqiqətən də bu 5 ildə Şura çalışdı ki, vətəndaş cəmiyyətinin güclənməsi, qeyri-hökumət təşkilatları ilə hökumət arasında əməkdaşlığın yeni müstəviyyəyə çıxması və bütövlükdə vətəndaşların təşəbbüslərini dəstəkləməsi ilə bağlı üzərində düşən missiyanı layiqincə yerinə yetirsin. During this time, in these 5 years, NGO Council has tried its best to create close cooperation between NGO Council and USAID, and to bring this cooperation to a whole new level, to strengthen civil society organizations and general support civil society.
Əslində baxanda bu 5 ildə biz USAID ilə çox yaxından əməkdaşlıq etmişik və hətta şuranın yaranmasına qədər olan dövrdə biz USAID-nin ayrı proqramları ilə şuranın hansı modeldə yaranacağını, bundan Azərbaycan dövləti və cəmiyyəti necə faydalanacağı ilə bağlı çox geniş müzakirələrimiz olub. Və mən hesab edirəm ki, bu prosesdə USAID bizim ən aparıcı və ən etibarlı partnerimiz olubdur. During this time, we have worked very closely with USAID, and we have defined in which way we are going to cooperate. And USAID has been very supportive in this process. We sort of worked out the direction in which NGO Council is going to implement its activities. Azərbaycan dövlətinin siyasəti ondan ibarətdir ki, özünün partnerləri ilə, strateji tərəfdaşları ilə bütün sahələrdə əməkdaşlığı genişləndirsin və Amerika Birləşmiş Ştatları da Azərbaycanın ən önəmli strateji tərəfdarlarından biridir və vətəndaş cəmiyyəti qurucu prosesində bugün ABŞ-ın demək olar ki, çox özəl, çox vacib rolu var. Generally speaking, the Azerbaijan government has a policy of building strong partnerships with its strategic partners, and the US being one of the main strategic partners of Azerbaijan. We have tried hard to build a strategic partnership, and especially knowing that the US has a vital interest in civil society strengthening in other countries, this partnership has been very important to us. Və bugünkü əməkdaşlığı bu səviyyədə olmasında şübhəsiz ki, USAID-nin Bakı ofisinin cənab Michael'ın, Ronald'ın və digər əməkdaşlarının da çox böyük rolu var, mən bunu qeyd etmək istərdim. I would also like to mention that bringing this partnership to this whole new level was enabled thanks to USAID Baku office, and I would particularly like to mention the names of Mr. Ronald and Michael. Xanım Aleksandra, mən bildirmək istəyirəm ki, bu memorandumu biz qısa müddət ərzində çox çevik bir şəkildə, qarşılıqlı anlaşma şəklində hazırlayıb belə bugünkü səviyyəyə gətirib çıxarda bildik. Bu ondan xəbər verir ki, bizim təşkilatlar arasında çox gözəl anlaşma var və əməkdaşlıq etmək istəyi var. I would like to mention that this memorandum of understanding that we're about to sign has been worked out in a very limited time period, and both sides have shown flexibility, and so this shows that both sides are willing and interested in continuing and developing this partnership. Siz çox doğru olaraq bu memorandumun əsas istiqamətləri haqqında məlumat verdiniz və həqiqətən də Azərbaycan dövləti və Prezident yanında qeyri dövlət dəstəkləri şurası çox maraqlıdır ki, Azərbaycanda vətəndaş cəmiyyəti institutlarının həm bilik və bacarığı artırılsın, həm ictimai iştirakçılıq səviyyəsi güclənsin, bütövlükdə vətəndaşların qərar qəbul prosesində öz potensialını tam şəkildə səfərbər edib reallaşdıra bilsinlər. You have already mentioned the components of this, rightly mentioned the components of this program that we are working with, and the government of Azerbaijan is very interested in enhancing in the capacity of civil society organizations, and generally to raise the level of civil participation in government and governance, and just improve the potential and make sure that the citizens of Azerbaijan can participate in this program with their full potential. Məlumat üçün deyim ki, artıq biz şura olaraq ictimai iştirakçılıq haqqında qanun layihəsini hazırlamışıq və bu qanun layihəsini Milli Məclisə təqdim etmişik. Mən Milli Məclisin deputatı olaraq qanunverici təşəbbüsündən istifadə edib birbaşa bunu həyata keçirmişəm və sevindirici halım ibarətdir ki, artıq Milli Məclis birinci oxunuşdan qanun layihəsini qəbul edibdir. Yəni, ictimai iştirakçılıq haqqında qanun layihəsini qəbul edibdir. Çünki bizim bu anlaşma memorandumunun əsas komponentlərindən biri məhz ictimai iştirakçılıqdır ki, Azərbaycan dövləti də bunun qanun səviyyəsində bu qanun səviyyəsində buna zəmanət verir. I'd like to mention that we have been working on trying to bring to
draft a law on civil society participation and to bring that law to a hearing on the level of Milli Meclis, on National Assembly. And me being part of a member of National Assembly, I would like to mention with great gratitude that we have already had a positive hearing of this draft law. It has already passed the first reading from the Parliament, and I hope that the Parliament will be able to adopt in the coming months. I think this is a very solid step made by the government to, let's say, respond to the needs and the requirements of the civil society as well. So, ben mesela bu çok büyük bir uğurdu ki biz bunu artık parlament seviyesinde birinci okunuştan kabul etmişik. Ben elbette ki memorandum hakkında biz burada imzalayacak, yakın bizim mətbuat nümayəndələri də sualları olacaq, kiçik bir briefing keçirəcək. Amma demək istəyirəm ki, bu memorandum 3 bölgəni əhatə edəcək. Azərbaycan çox önəmli bölgəni əhatə edəcək. Aran bölgəsini, Xaçmaz Quba bölgəsini və Gəncə Qazax bölgəsini əhatə edəcək. Və bu bölgələr vətəndaş cəmiyyəti institutlarının nisbətən zəif inkişaf etdiyi və vətəndaş cəmiyyəti institutlarının bilavasitə dəstəyə ehtiyac duyduğu bölgələrdir və mən təşəkkür edirəm ki, həm bizim İqtisadi İnkişaf Nazirliyinə, həm də yüksəkliyə ki, məhz bu bölgələri əsas hədəf bölgələri kimi seçiblər. Of course, during the process of signing of this memorandum, maybe the members of press corps here will be interested in asking questions, and we'll have Q&A session later. But I'd like to mention briefly that this program will be covering 3 main regions: Quba, Aran region, Gəncə region, and Quba Xaçmaz region. And the reason why we selected these regions is because civil society participation in these regions is not at a very high level. And these are the regions where civil society participation needs to be further enhanced. And we would like to thank USAID for participating in selecting these target regions and for helping us support these regions that are in need of civil society development. Bu programın diğer bir özelliği de odur ki, bu program Azərbaycan hökuməti ilə ABŞ hökuməti tərəfindən birgə maliyyələşdirilir. Another important key factor about this program is that this is a co-financed project that's co-financed by the government of Azerbaijan and the government of US. Eğer 5-10 yıl bundan önce biz yalnız USAID'nin maliyyəsini alırdıq, öz maliyyəmiz kifayət etmirdi ki, burada biz də iştirak edək və bugün sevinici haldır ki, Azərbaycan artıq USAID ilə bərabər hüquqlu partner kimi çıxış edir və maliyyə vəsaitin yarısını da ödəmək iqtidarındadır. About 5 years ago, the whole financial burden would be on the USAID, but now I'm very pleased. It's a very good thing to mention that now we are able to participate in this with the government of Azerbaijan and the US government as equal partners, and we are able to co-finance this program. Ben sonunda isə bir məsələni qeyd etmək istəyirəm. ABŞ-ın Boston ştatında baş vermiş terror hadisəsi ilə bağlı Azərbaycan ictimaiyyətinin çox üzüldüyünü bildirmək istəyirəm və biz bundan çox narahat olduq və mən fürsətdən istifadə edib sizin qisminizdə bütün Amerikalı həmkarlarımıza başsağlığı vermək istəyirəm və bizim ictimaiyyət terror hadisəsini çox ciddi şəkildə qınayır və səbəbdir ki, bu cür metodlar insanlıq əleyhinə olan cinayətdir və bunlar heç cür şəkildə qəbul edilə bilməz. And lastly, I would like to extend my condolences to you as representatives of the American people for the terrorist acts that took place in Boston, US recently. And the Azerbaijani people condemn all such terrorist acts. And we think that these are inhuman acts, and we're totally against them, and would like to say our condolences to you. Və Azərbaycan daimi terrordan əziyyət çəkən bir ölkə kimi Amerikanın yanındadır və təsadüfüdür ki, Azərbaycan prezidenti Cənab İlham Əliyev
ABŞ prezidenti cənab Barack Obama'nın dərhal başsağlığı verdi və bu terror hadisəsini kəskin şəkildə qınadı. As a victim of terror itself, Azerbaijan always stands by the US in such times when the US is affected by terrorist acts. And it should be mentioned here that the president of Azerbaijan, Mr. Ilham Aliyev, wrote a letter of condolence to the president of the United States, Mr. Barack Obama, immediately upon the knowledge about this event, and he condemned this act in the strongest terms possible. Bir daha teşekkür ederim Xanım Alexander Azərbaycan toplantıya qatıldığınız üçün və şəxsən bu memorandumu şura ilə imzalamağa razılıq verdiyiniz üçün bir daha teşekkür ederim. Çox sağ olun. Thank you again, Ms. Pejda Alexander, for coming to Azerbaijan, for being part of this event, and for personally participating in the signing ceremony of this Memorandum of Understanding. Thank you, and thank you for the true partnership, both financial and in the work relationship we have. Not only are we pleased to share this with you, but the U.S. Congress is pleased that you are sharing this with us, so thank you. Sizə də çox sağ ol demək istəyirəm və bizimlə həqiqi əməkdaşlıq etdiyiniz üçün təşəkkürümü bildirmək istəyirəm. Yəni həm maliyyə cəhətdən, həm də ki bizim əməkdaşlarımız arasındakı partnyorluq üçün sizə təşəkkürümü bildirmək istəyirəm və onu da bildirmək istəyirəm ki, yalnız mən özüm yesək deyil, hətta Amerika Kongresi də buna müsbət rəy vermişdir. Xanımlar və cənablar, teşekkür ederim. Eğer kimse əlavə nəsə etmək istəyirsə deyə bilər, yoxdursa biz imzalama mərasiminə başlamaq istəyirik. If anybody has anything to say, please go ahead. Otherwise, we can start the signing ceremony. I would just like to add that Ms. Alexander only comes to visit us once she has a very busy schedule, so she doesn't come very often. So we always like to put the most important events on her calendar. Bircə onu da qeyd etmək istəyərdim ki, Pejda Alexander xanım Azərbaycana tez-tez gəldir. Sadəcə olaraq ildə bircə dəfə gəlir. Ona görə biz ən mühüm, ən vacib tədbirləri həmin vaxta saxlayırıq. So both the signing of this MOU today and the visit tomorrow to Guba, where we will be helping the community celebrate the inauguration of the first major project that will be inaugurated under this project. Ona görə biz xanımın bura gəlişində iki tədbir saldıq. Həm burada bu anlaşma memorandumuna imzalayacaq və eyni zamanda sabah Qubada başa çatmış layihənin inaugurasiyasında, yəni təhvil verilməsində iştirak edəcək. I think it's just a very good example of the kinds of projects that that SEDA will undertake, and that is bringing together the community to discuss the needs for economic infrastructure in their community, and in this case, they selected the upgrading of a road right in the middle of their community that goes to the local school, and so we're delighted along with the council. Vətəndaş cəmiyyəti inkişafına kim töhfə verə bilərsə bunu edə bilər. Digər tərəfdən isə biz bunu eyni zamanda Azərbaycan qanunları və konstitusiyası çərçivəsində həyata keçirilməsini istəyirik. Və ən nəhayət bilirsiniz ki, Azərbaycan gənclər siyasətinlə bağlı çox ciddi bir proqrama malikdir. Prezident yanında gənclərə dəstək fondu yaradılıbdır, fəaliyyət göstərir. Bu fond vasitəsilə milyonlarla vəsait gənclərin proqramlarına xərclənir və ildə bilirsiniz ki, dövlət hesabına minlərlə gənc xaricdə təhsil alır və cənab prezident dəfələrlə bəyan edib ki, Azərbaycanda biz neft kapitalını insan kapitalını çevirməliyik və bu kapitalda gənclər xüsusi bir çəkiyə malikdir. Ona görə də düşünürəm ki, burada bizim siyasətimiz kifayət qədər şəffaf və aydındır. Çox sağ olun. The policy on youth and in general, the government of Azerbaijan pays great attention to these issues. I would like to mention first about the transparency of international organizations and their programs on youth. This should be, first of all, transparent and don't damage the entire policy of the government of Azerbaijan with this regard. And the activities of these organizations, whatever they do with youth and other strata of the society, should be within laws and constitutions of Azerbaijan.
I would like to mention that youth policy is a very great priority in Azerbaijan, and the government of Azerbaijan created youth fund recently, and thousands of youth get education abroad every year. Thousands of manats and hundreds of thousands of manats are spent for this purpose. And there is a great idea of the President of Azerbaijan stating that the oil capital should be transformed to human capital in the future. Thank you. Teşekkür ederim. Buyurun. 3 nöqtə qəzetdə Elməhrum Muradlı, Azərbaycanın iş növbədə görüşmə təşkilatının Dövlət Şurasının və USAID-i təbrik edirəm bu memorandum münasibətilə və mənim sualım belədir ki, bu memorandumun müddəti 5 ildir səhv eləmirəmsə. Bu 5 ildən sonraki fəaliyyət bu 5 il birgə əməkdaşlığa əsaslanacaq, yəni bu 5 illik müddət sonraki fəaliyyətə hər hansı bir təsir göstərəcək və bir də mənim üçün maraqlıdır ki, belə bir layihə Azərbaycan hökuməti ilə və USAID ilə birlikdə Dağlıq Qarabağda, yəni işğal olmuş Azərbaycan ərazilərində USAID-in, yəni Amerika hökumətinin birbaşa dəstəyi ilə həyata keçirilə bilərmi? Yəni belə bir layihə mümkündürmü ki, Azərbaycanda yəni o 1 milyona yaxın qaçqın və məcburi köçkünlərin vəziyyəti və eyni zamanda Dağlıq Qarabağda məskunlaşan ermənilərlə vəziyyəti ilə bağlı, yəni icmalar arasında belə bir layihələr mümkündür. So, question is from Üçnökten newspaper. The first question is about the duration of the MOU. The gentleman mentioned 5 years. He thinks that it's going to be 5-year duration of the MOU. And he asked whether any further cooperation is envisaged after the end of the term of this MOU. And the second question was about whether this kind of MOU and programs can be implemented with regard to IDPs and refugees and Azerbaijani citizens living in occupied Nagorno-Karabakh area. The duration of this particular MOU and this program, we will see what the success is of it. A lot of our continued assistance in this area depends on the partnership, as well as what we are able to establish from the U.S. Congress as far as budget support to continue these type of activities. As far as further cooperation past that date and past the spheres and the areas where we've already agreed to cooperate, those will be dependent on ongoing discussions that we have. At this point, our activities in K are primarily humanitarian, and I would imagine that our cooperation on this will be in a different sphere. Bu memorandumun çərçivəsində olan fəaliyyətlərimizdən asılı olaraq və burada əldə edəcəyimiz nəticələr və uğurlardan asılı olaraq sözsüz ki, biz bundan sonra ya bu memorandumun artırılması və ya digər fəaliyyətlərin həyata keçirilməsi ilə bağlı müzakirələr apara bilərik. Yenə də qeyd etmək istəyirəm ki, bu bizim bu memorandum çərçivəsində əldə edəcəyimiz nəticələr və uğurlardan asılı olacaqdır. Həmçinin də bu Amerika Birləşmiş Ştatlarının Konqresinin bu cür layihələrə və xüsusən də bu layihəyə gələcək büdcə ayırmalarının asılı olacaq. Yəni ki, əgər maliyyə vəsaiti olarsa, bu cür səbkidə olan layihənin davam etdirilməsi nəzərdən keçirilə bilər. O ki, qaldı işğal olmuş ərazilərdə və qaçqınlar və köçkünlərlə bu cür proqramın həyata keçirilməsi. Bildiyiniz kimi, bu cür proqramlar hal-hazırda humanitar sahədə həyata keçirilir və yenə də sonradan, yəni bu memorandum bitdikdən sonra bu məsələlərlə bağlı bu cür səbkidə layihələrin həyata keçirilməməsi haqqında qərar veriləcəkdir müzakirələrdən sonra. Teşekkür ederim. Müddətlə bağlı Hanım Aleksandra qeyd etdi. 5 il bütövlükdə SEDA proqramı səhv etmirəmsə müddətidir. Bu 2009-cu ildə Azərbaycan hökuməti ilə ABŞ Beynəlxalq İnkişaf Agentliyi tərəfindən arasında daha doğrusu imzalanan müqaviləyə görə tənzimlənir. Ona görə də bu müddət müəyyən mənada 2 il artıq arxada qalıbdır. Biz hal-hazırda 3 illik müddətdən danışa bilərik. Yəni 2016-cı il sentyabrın 30-na qədərki olan müddətdən danışa bilərik.
Bu birinci. İkinci, mən tam razıyam ki, bu asılı olacaqdır ki, əməkdaşlıq səviyyəsində əgər tərəflər doğrudan da razı qalacaqsa və konkret nəticə ortada olacaqsa, şübhəsiz ki, biz bu əməkdaşlığın uzadılması ilə bağlı məsələləri müzakirə edəcəyik. Təbii ki, bu məsələdə hər iki tərəfin mövqeyi önəmlidir və eyni zamanda burada maliyyə məsələsi də önəmlidir. Mən bunu xüsusilə qeyd etmək istəyirəm. As for the term of the MOU, I think there was a misunderstanding about that. The 5-year term that gentleman referred to was about the entire SEDA program, which started 2 years ago. As far as this MOU is concerned, its term is just 3 years, and I fully agree with Ms. Alexander that the further continuation will strongly depend on the successes of the activities under SEDA. And upon tangible and good successes, we can discuss the continuation of the partnership and extension of the cooperation. Of course, both sides will try to make their best in terms of the implementation of the program, and will seek approvals from their respective governments. Bu ki qaldı Dağlıq Qarabağla bağlı məsələyə, işğal olmuş ərazilərlə bağlı məsələyə. Əlbəttə, mən çox istərdim ki, USAID bu məsələdə Azərbaycan ictimaiyyətinə yaxından dəstək versin. Eyni zamanda biz çox istərdik ki, USAID təkcə, təbii ki, USAID-in mandatı, sülh yaratma mandatı olmadığına görə biz yalnız və yalnız oradakı abidələrin dağılmasının qarşısının alınması, ekoloji fəlakətin qarşısının alınması, məcbur köçkünlərin sosial həyatın yaşlaşması məsələlərində USAID-dən müəyyən dəstək gözləyə bilərik. Eyni zamanda şübhəsiz ki, Dağlıq Qarabağ erməni və Azərbaycan icmalarının görüşünün təşkilində USAID öz imkanlarını səfərbər edə bilər. Mən bunu xüsusilə qeyd etmək istəyirəm. Və bir də fürsətdən istifadə edib bir məsələni demək istəyirəm ki, bizdə olan məlumatlara görə Ermənistanda Azərbaycan abidələrinin adının dəyişdirilməsi və erməniləşdirilməsi istiqamətində bir çox qeyri-hökumət təşkilatları ABŞ kökənli, ABŞ-da fəaliyyət göstərən qurumlardan, bilmirəm, USAID-nin partnyorları var orada ya yox, yardım alırlar. Əlbəttə, bu məsələləri də mən sizə verirəm ki, gələcəkdə hansı bir formada biz müzakirə edə bilərik və biz istərdik ki, Minsk qrupunun həmsədri kimi ABŞ-ın Beynəlxalq İş Agentliyi təbii ki, öz mandatı çərçivəsində müəyyən dəstəyi bizdən əsirgəməsi. As far as Nagorno-Karabakh issue is concerned, we fully understand that USAID doesn't have the mandate of peacemaking with regard to this conflict. We understand also that USAID in the future could be strongly involved in terms of the eradication of the results of this conflict. Especially, we could get support in terms of preventing demolishing the monuments of Azerbaijanis in the occupied lands, maybe ecological programs, social rehabilitation of people who fled the territories. For instance, we know that USAID and US government or US-based organizations are pretty widely involved in the processes in occupied lands where Armenians try to change the titles of monuments belonging to Azerbaijani communities. So we would like to raise this issue before the government of the United States. At the same time, as the core chair of the Minsk group, I think United States government can play an instrumental role in both prevention of these negative things and as well as future rehabilitation of the occupied territories. İki sualım olacak. Biri konağa, biraz vermem size. Konağa sualım olacak ki, burada proqramın reallaşdırılmasında maliyyə dəstəyinin vacibliyinə təbələrindən qeyd olundu. SEDA layihəsinə nə qədər vəsait ayrılıb və bu memoranduma həmin vəsaitdə nə qədər vəsait ayrılacaq? Azər mənim bir də sizə sualım oldu ki, gözləntiləriniz, yəni bu memorandum cəmiyyətə necə faydalı olacaq? Təşəkkür edirəm. So two questions. First about the financial aspect of the program.
The lady would like to know what is the financial contribution of both sides towards the project. And secondly, what are your expectations out of the program in Thailand? This is for second question is to Azek. On the first question, and as we had talked about the partnership and the co-financing, this is a $14.4 million project over the 5-year period, of which $7.2 million is coming from your government and $7.2 from our government. Ümumilikdə layihə 14,4 milyon dolları əhatə edir və bunun 7,2 milyonu ABŞ hökumət tərəfindən, 7,2 milyonu Azərbaycan hökumət tərəfindən verilmişdir. Gözləntilər əlbəttə ki, çox böyükdür. O baxımdan ki, biz 3 böyük Azərbaycanın bölgəsini dediyim kimi əhatə edəcəyik. Mərkəzi Aran, Gəncə, Qazax və Quba Xaçmaz. Təxminən 25-dən çox rayon bu prosesdə iştirak edəcək. Bu, Azərbaycanın təxminən rayonların 1/3 deməkdir. Və gözləyirik ki, birinci növbədə vətəndaş cəmiyyəti üzvlərinin bilik və bacarığı artsın. İkinci, qərar qəbul prosesində hökumət, QHT və özəl sektor arasında əməkdaşlıq gücləndirilsin. Üçüncü, bizim qəbul etmə hazırlaşdığımız ictimai iştirakçı haqqında qanun tətbiqində bu proqram faydalı olsun. Və hesab edirəm ki, bütövlükdə bütün bunlar hamısı Azərbaycanda şəffaflığın, aşağılığın daha da artırılmasına, vətəndaşların bütövlükdə səsinin, vətəndaşların mövqeyinin dövlət qurumları tərəfindən tam şəkildə qəbul edilməsinə və başqa sözlə desək, dövlətin idarə edilməsində vətəndaşların iştirakının təmin olunmasına xidmət etsin. Biz bunu gözləyirik və inşallah güman edirəm ki, bu da baş tutacaqdır. In terms of the expectations from the program, our expectations are pretty high. First of all, the program will cover 3 main regions of Azerbaijan, which means that it will cover more than 25 districts, i.e. 1/3 of the entire country. And the main results we expect from the program is that we're going to contribute to capacity building of civil society organizations, enhancement of decision making at the local level, and enhancement of the interaction between local authorities and communities in terms of the decision making in socioeconomic issues. And of course, we really have high expectations in terms of the role of the program on implementation of public participation law that is being adopted at the moment by the Parliament, which will eventually lead to the fact that citizens' voices will be heard at the local level by the local communities and local government, and this will lead to entire transparency in the governance. Teşekkürler. Buyurun. Çox sağ olun. Mənim sualım yoxdur, sadəcə münasibət bildirmək istəyirəm. Qeyri-hökumət Təşkilatları Əməkdaşlıq Alyansının həmsədri Rufiz Qonaqov. Biz hesab edirik ki, Prezident yanında Şuranın tərəfdaşı olaraq bu bizim qeyri-hökumət təşkilatları üçün də çox önəmli bir hadisədir. Bugünkü bu memorandum münasibəti ilə biz həm Prezident yanında qeyri-hökumət təşkilatlarının Dövlət Dəstəyi Şurasını eyni zamanda müsaidib təbrik edirik ki, bu düşünürük ki, iki qurum arasında bağlanan bu saziş, memorandum bizim qeyri-hökumət təşkilatları üçün də çox önəmli bir hadisədir. Bundan əvvəl də Dövlət Dəstəyi Şurası ilə eyni zamanda demək digər ölkələrin Rusiya, Türkiyə və Rusiya-Türkiyə-Azərbaycan arasında bağlanan sazişlər, birgə forumun yaranması, ümumiyyətlə Prezident yanında qeyri-hökumət təşkilatlarının Dövlət Dəstəyi Şurasının son zamanlar beynəlxalq təşkilatlarla bağladığı bu müqavilələr qeyri-hökumət təşkilatlarının əməkdaşlıq alyansı kimi bizdə çox sevindirir. Çünki biz alyans olaraq beynəlxalq təşkilatlarla ən çox əməkdaşlıq edirik, işləyirik və bizim tədbirlərimizdə müsaitdə təmsil olunur, iştirak edir. Və mənə belə gəlir ki, biz bundan hər birimiz faydalanacağıq və fürsətdən istifadə edib mən bir daha dünən bizim böyük bir
tədbir oldu. Prezident yanında qeyri-hökumət təşkilatlarının Dövlət Dəstəyi Şurasının yaranmasından 5 il müddət keçdi və bu münasibətlə mən bütün şuranın Azər müəllim başda olmaqla üzvlərini ürəkdən təbrik edirəm və düşünürəm ki, bu qeyri-hökumət təşkilatları üçün çox önəmli bir hadisədir. Həm bu şuranın 5 illiyi, 5 il ərzində bir çox işlər görülür və bugün yeni mərhələ başlayır və bu baxımdan əgər icazə versəydiniz, Azər müəllim, biz Alyansın adından demək, şuranın 5 illik fəaliyyəti ilə əlaqədar demək, vətəndaş cəmiyyəti və qeytələrin inkişafındakı xidmətlərinə görə Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarının Dövlət Dəstəyi Şurasının sədri kimi sizə öz mükafatınızı, təxmin fərmanınızı təqdim edərik. Doesn't happen that often in the United States. They were busy, as far as I understood, maybe we invite something for lunch after coming back. We can. Yes, please. Yes, please. Yes, please. Because she deserves to celebrate. We deserve to celebrate this day. Well, this is a celebration. This is actually very nice that we're talking about this project. Maybe a lot of district finance, economy, Took some time, but it did. Well, you know, our folks and your folks did a lot of work to make it happen. Yeah, consequently we succeeded. So thanks to our common efforts, I appreciate it once again. Thank you. Thank you. Thank you very much. Thank you. I will wait for your reaction. Let's catch it. Maybe we can meet tomorrow. Okay. Yes. Yeah. Please. Thank you. We get to keep this one? Yeah, I don't know. Yeah, is it the same copy? Yes. Okay. Yeah. In for example. That's yours then. You did all the heavy lifting. It's precious. Sorry, stuck down. No, they were right here. They were right here? No. Okay. I did. Huh?